Qala, Kaspriyseinin kimə müəllimi Dursunova Lalə. Fosfor əsasən sənayədə alınır. Sənayədə onu fosforit mineralından və ya apatitlərdən alırlar. Fosforit mineralından almaq üçün xüsusi elektrik sobalarında fosforit mineralını, qum və koksu 1500 dərəcə C-yə qədər qızdırırlar. Fosforun allotropik şəkil dəyişmələrindən ən aktiv olanı ağ fosfordur. Ağ və qırmızı fosfor bir-birinə çevrilə bilər. Belə ki, ağ fosforu hava daxil olmadan qızdırdıqda tədricən qırmızı fosfora çevrilir. Qırmızı fosforu isə hava daxil olmadan güclü qızdırdıqda buxara çevrilir. Həmin buxarlar kondensləşərək ağ fosforu əmələ gətirir. Fosfor qeyri-metalllardan oksigen və xlorla şiddətli adi şəraitdə reaksiya daxil olur. Qalan qeyri-metallarla isə qızdırıldıqda reaksiya daxil olur. Fosfor hidrogenlə birbaşa qarışıqla təsirdə olmur. Fosforun oksigenlə reaksiyasında artıq miqdarda götürülmüş oksigendən fosforun 5 valentli oksidi, az miqdarda götürülmüş oksigenlərlə reaksiya verdikdə isə 3 valentli oksidi əmələ gəlir. Florla, çüküklə birləşmələri də reaksiyalarda eyni qaydada gedir. Fosforun xlorlu birləşmələri, fosfit və ortofosfat turşusunun anhidrididir. Belə ki, həmin maddələrin suda hidrolizi zamanı uyğun turşu əmələ gəlir. Yəni Pxlor üçün hidrolizi zamanı fosfik turşusu, Pxlor5-in hidrolizi zamanı isə ortofosfat turşusu əmələ gəlir. Fosfor aktiv metallarla ə, qızırıldıqda reaksiya daxil olur. Məsələn, kalsium və maqneziumu misal göstərə bilərik. Kalsium metallar fosforla reaksiya daxil olduqda fosfidlər əmələ gətirirlər. Fosfidlər suyunda toşunun təsiri ilə pH3 formuluna malik maddə əmələ gətirir. pH3 fosfindir, fosfin, qoxumuş balıq iyi verən zəhərli qazdır. Havada alovlanır. Fosfor mürəkkəb maddələrdən duru və qatın nitrat turşusu ilə adi şəraitdə reaksiyaya daxil olur. Fosforun duru nitrat turşusu ilə reaksiyasından ortofosfat turşusu və azot monoksid əmələ gəlir. Qatın nitrat turşusu ilə reaksiyasından isə ortofosfat turşusu və azotun 4 valentli oksidi əmələ gəlir. Fosfor su ilə çox yüksək temperaturda və katalizatorun iştiraki ilə reaksiyaya daxil olur. Nəticədə ortafosfat turusu və hidrogen qazu əmələ gəlir. Fosfor qızırıldıqda bir tuli tuzu ilə reaksiya daxil olur. Həmin reaksiya kibitin alışması reaksiyasıdır. Belə ki, kibitin alışması zamanı əmələ gələn ağ duman P2O5-i göstərir. Kibrit çöplərinin ucunda, ucunda bir tuli tuzu, kükürt, kükürt qırıntıları və yapışqandan ibarət qarışıqlar. Qibit qusunun kənarında isə qırmızı fosfor, şüşə qırıntıları və ə, yapışqandan ibarət qarışıq var. Ağ fosforun tətbiqi. Ağ fosfor üzvi maddələrin sintezində, yandırıcı mermillərin və əl qumbaralarının hazırlanmasında istifadə olunur. Həmçinin hərbi düşlü fərlərin yaradılması üçün də tətbiq oluna bilər. Qırmızı fosfor əsasən kibrit istehsalı və əlva metalların ərintilərinin alınmasında istifadə olunur. Qara fosfor yarımkeçirici kimi tətbiq olunur. Diqqətinizə görə təşəkkür edirik.